Bismillahirrahmanirrahim. Sual bundan ibarətdir. Cünub şəxs, yəni boynunda cənabət qüslu olan şəxs, Ramazan ayında yata bilərmi? Cavab bundan ibarətdir. Əgər yatdığı təqdirdə, sübh azanından qabaq qüsl üçün oyana bilməyəcəyini bilən şəxs, qüsl etməzdən qabaq yatması icazəli deyil. Ayətullah Xamneyinin nəzərinə əsasən. Ayətullah Sistaninin nəzərinə əsasən isə belə buyurulur. Əgər oyanacağına əmindirsə, yata bilər. Əgər sübh azanından qabaq oyanacağına əmin deyilsə, ehtiyat vacibə əsasən gərək yatmasın. Ayətullah Məkarim Şirazinin nəzərinə əsasən isə məsələ budur. Əgər oyanacağına ehtimal versə, yata bilər. Amma ehtiyat budur ki, ikinci dəfə oyandıqda qüsl etmədən yatmasın.